Fariz Yusufov görüşü saxlayır indi köməkçisi Laismanla. Nəsə məsləhətləşir və burada yəqin ki bir qərar çıxarılacaq. Bəli, Fariz Yusufov. Qırmızı vərəqə. İlkin Qırtımov. Çox maraqlı hadisələr baş verir hal-hazırda qarşılaşmada və Simurgun kapitanı meydandan qovulur. Nə baş verdi orada? Yəqin ki əgər təkrarı izləmək imkanımız olacaqsa bunu orada daha dəqiq görə bilərik. İlkin Qırtımov yəqin ki orada yan xət hakiminə nəsə demişdi. Ola bilsin, bəlkə də. Bax, bu epizodda Qırtımovla. Bəli, məhz bu hərəkətinə görə yəqin ki hakimi, hakimə qarşı təhqir edici bir ifadə olub və yaxud da başqa bir söz ifadələr işlənilib. Hər halda artıq yan xət hakimi bu barədə əsas hakimə Fariz Yusufova məlumat verdi və yenidən artıq digər bir rakursdan izləyirik.